44 günlük vətən müharibəsi Prezident İlham Əliyevin ən müasir çağırışlar səviyyəsində həyata keçirdiyi Azərbaycanın ordu quruculuğunun mühüm nəticəsi kimi tarixə yazıldı. Dünyanın ən güclü 50 silahlı qüvvəsi sırasında yer alan Azərbaycan ordusu vətən müharibəsində şücaəti ilə hərb tarixinə yeni səhifə yazdı. Təsadüfi deyil ki, vətən müharibəsində möhtəşəm zəfərə imza atan Azərbaycanın digər sahələrdə olduğu kimi hərbi təcrübəsinin Hadrut, Şuşa əməliyyatlarının öyrənilməsinin vacibliyini dünya ekspertləri tərəfindən xüsusi qeyd edilir. Hadrut qəsəbəsinin azad edilməsi çox uğurlu hərbi əməliyyat nəticəsində mümkün olmuşdur. İlk növbədə ətraf dağlar götürüldü. Hadrutun ətrafında yerləşən yüksəkliklər Azərbaycan ordusu tərəfindən götürüləndən sonra faktiki olaraq nəzarət Azərbaycan ordusuna keçdi və Hadrut qəsəbəsinin işğaldan azad edilməsi artıq qaçılmaz idi. Orada ilk biz götürdüyümüz yüksəklik var idi. Oradan belə deyim, yəni Hadrutun girişi idi ora. Daha çox düşmən ağlı gəlməzdi. Yəni bizim oradan irəliləyək onları. Biz düşmən bizi qarşıdan gözləyirdi. Biz onları arxadan hücum elədik, aldıq oranı. Xaç postu, Ərgünəş postu idi. Yəni Hadrutun əsas belə deyim yüksəklikləri. Ərgünəşi biz bayrağımızı taxanda Hadrut tamamilə bizdə idi. Yəni belə deyim, bu da ki təbii ki bizim üçün çox bir qürurlu bir hisslərdir. Yəni Hadrutun alınması da demək olar ki, bizə yol açdı Şuşaya doğru. Oktyabrın 9-u uğurlu əməliyyatdan sonra Hadrut qəsəbəsinin işğaldan azad edilməsi və strateji yüksəkliklərin alınması qələbəyə gedən yolu idi. Bu tarix bizi Azərbaycanın göz bəbəyi, döyünən ürəyi olan Qarabağa, Şuşaya, qalibiyyətimizə, zəfərə apardı. Dünyaya kimliyimizi tanıtdı. Hadrut çox stratejik bir yer idi. Hadrutu vermək istəmirdilər. Hadrutu dayanmadan bombalayırdılar. Çünki elə bir vəziyyətdə idilər ki, Hadrutun hər yerində Azərbaycan əsgəri idi. Yəni hər yerdə biz idik. Hara baxırlar Azərbaycan əsgəri görürlər. Onlar çəkilmişlər dağın arxasından vurmağa başlayırlar bizi. Kör-köranı hara gəldi vururlar. Yəni verməsini istəmirdilər Hadrutu. Onlar çox stratejik bir yer idi ora. Həmçinin özümüz üçün də. Məsəl üçün 2018 mən əsgərlikdə olmuşam. Onunla bunda çox fərq görə bilir. Çünki onda düşmən postlarına uzaqdan baxırdıq. Düşmən atandan susturdu cavab verirdi. Yəni bunda həmin uzaqdan baxdığımız postlara artıq girmişdik. Yəni üstündən keçib getmişdik hətta qabağa. Hadrutun ona görə vacib idi ki, Hadrut belə deyim. Hadrutdan Şuşaya yolu idi, Xocavəndə yol gedirdi. Yəni o yol oradan keçdiyi üçün də ona görə bizim üçün çox vacib bir yer idi. Müharibə qaydalarına, düzgün strateji planlaşdırmaya uyğun Cəbrayıldan sonra Hadrutun işğaldan azad edilməsi həyata keçirilən hərbi əməliyyatlarımızda xüsusi əhəmiyyətə malik idi. Çünki Hadrutun azad edilməsi müharibənin taleyini həll edən əməliyyat idi. Bu əməliyyatı Şuşaya giriş planının vizit kartı da saymaq olardı. Şuşa əməliyyatının uğurlu keçirilməsi üçün məhz Hadrutu azad etmək önəmli idi. Və yenə də düşmənin bizi gözləmədiyi istiqamətdən Şuşaya yaxınlaşdıq və dağlardan, dərələrdən keçərək, sıldırım qayalardan keçərək, bu qayaları dırmaşaraq Şuşanı biz işğalçılardan azad etdik. Ona görə Hadrut əməliyyatı dünyanın hərbi elmində xüsusi yer tutacaq. 200 nəfərə yaxın əsgərin girə bilmədiyi yer idi. Orada biz 30 nəfər girdik. Orada 30 nəfər divarı kəşfiyyat qrupu. Şuşa istiqamətində 1221 yüksəkliyi. Şuşanın işğaldan azad edilməsi ermənilərin 30 ilə özgə torpağı ilə qurduğu xəyallarını alt-üst, Qarabağı qaytarmayacaqlarla bağlı yaratdıqları mifi puç etdi. Hadrut alınandan sonra bizim tabur Daşaltı istiqamətində hərəkət elədi. Yəni komanda verdi ki, Daşaltı ilə hücuma keçsinlər. Prezident o günü gedəndə özüm izlədim. Həmin yol indi yaxşıdır. Biz gedəndə çox bərbad vəziyyətdə idi. Məsələn, bizə komanda gəldi, gecə tökülüşdük maşına. Gecə qaranlıq, işıqlı maşınların işığı yandırma olmur. Həmin meşələrlə dağ, dərə halaldır, yəni sürücümüz də yaxşı idi. Bizi həmin yolla aparıb Daşaltıya çıxartdı. Yəni atışma, döyüş gedə-gedə. Bizim bütün əsgərlərimiz önə getməyə can atırdı. Hamısı önə getməyə can atırdı. Yəni
öldü var, döndü yoxdur. Bizə əmr gələndə ki, Şuşaya gedirik, necə deyim, insanda tam başqa bir təsvirət yaradır. Yəni biz Şuşaya gedirik. Yəni bu gün bizə qismət oldu, biz Şuşaya daxil oluruq. Çox canfəşanlıqla, demələr, hamı Şuşaya girmək üçün can atırdı. 20 saata Daşaltıya getdi, 2 günə Şuşaya çatdıq. Deyirlər Şuşanın başı duman. Həqiqətən də Şuşanın dumansız günü yox idi. Orada elə idi ki, nə dron uça bilirdi, dumanla görə. Nə havadan bir şey, heç biri. Ancaq bizim öz gücümüzə qalmışdı. Öz gücümüz əsas da iradəmizə. Hələ də ki, araşdırırlar ki, bu Şuşa döyüşü necə olubdu, necə alınıbdı bu Şuşa döyüşü. Azərbaycan necə giribdi Şuşa döyüşünə, dünya məhəttəl qalıb bizim bu döyüşümüzə. Həm Hadrut, həm də Şuşa əməliyyatı ilə Azərbaycan ordusu dünya hərb tarixinə yeni səhifə yazdı. Bütövlükdə 44 günlük vətən müharibəsi və qazanılan qələbəmiz həm də 21-ci əsrin modern, yeni hərbi döyüşü kimi tarixə düşdü. O çətin əraziləri dəf edərək, qayalara dırmaşaraq, məhz düşmənin ümumiyyətlə gözləmədiyi istiqamətdən Şuşaya girməsi bu onu göstərdi ki, Azərbaycan ordusu ümumi sərkərdarlıq belə deyək, rəhbərliyi altında məhz doğrudan da unikal bir müharibə apardı və seçdiyi istiqamətlər də düşmən üçün gözlənilməz idi. Və ümumiyyətlə mən deyərdim ki, Azərbaycan ordusu bu haqda artıq xarici ekspertlər də qiymət verib və NATO-nun baş qərargahı da deyib ki, Azərbaycan aparan müharibəni və döyüşləri biz NATO-da da bir nümunə kimi götürəcəyik. 21-ci əsrdə Azərbaycan xalqı yeni tarix yazdı. Müzəffər ordumuz 30 illik işğala 44 gündə son qoymaqla Ermənistanın öz üzərində uzun illər çaba sərf edərək yaratdığı yenilməzlik mifini məhv etdi. Ali Baş Komandan, əskər və zabitlərimiz barəmizdə formalaşmış məğlub xalq sindromunu sındıraraq inamımızı özümüzə qaytardı. Prezident İlham Əliyevin güclü dövlət və güclü ordu strategiyası hər kəsi Azərbaycan xalqının iradəsi ilə hesablaşmağa vadar etdi. Südabə Cahangirli, Qəhrəman Məmmədov xəbərlər.